Samux rayonunda namusunda kızını öldürmeye cəhd etməklə təqsirli bilinən 1955-ci il təvəllüdlü Sadiq Vəliyevin cinayet işi üzrə məhkəmə prosesi başa çatıb. Sadiq Vəliyevin doğma kızı Sevda Əliyeva 2017-ci ilin iyulun 24-dən 25-nə keçən gecə əri Sadiq Əliyev növbədə olarkən tanışı Xəyyam Hüseynovu yaşadığı Samux rayonunun kəndində yerləşən evinə dəvət edib. Həmin gecə Sevda Əliyeva Xəyyam Hüseynov ilə evində görüşərək cinsi əlaqədə olub. Xəyyam Hüseynovun Sevda Əliyeva ilə intim əlaqədə olmasını sonuncunun yaxınlıqda olan qohumu Mədəd Bayramov bilib. Bundan xəbər tutan Mədəd Bayramov Sevda Əliyevanın atası Sadiq Vəliyevə telefon vasitəsilə məlumat verib. Qızının evində bir qədər aralıda yaşayan Sadiq saat 6 radələrində oraya gəlib. Sadiq Vəliyev qızının evinə gəldiyini eşidən Xəyyam Hüseynov yataq otağının pəncərəsindən çıxaraq qaçıb. Sadiq Vəliyev qızının Xəyyam Hüseynovla birlikdə olmasını görə bilməyib. Daha sonra Sadiq Vəliyev qızını öz yaşadığı evinə gətirib, orada qonaq otağının ikilikdə qızından tanışı Xəyyam Hüseynovla görüşüb, ərinə xəyanət etməsinin doğru olub-olmamasını soruşub. Bu zaman Sevda Əliyeva susaraq atasına bir cavab verməyib. Həmin vaxt Sevda Əliyeva ağlayıb. Qızının belə vəziyyətdə düşməsi, həmsinin susmasını ərinə xəyanət kimi qəbul edən Sadiq, İctimaiyyət arasında rüsvay olduğunu, qızının bu hərəkətinin onun nüfuzuna xəlal gətirdiyini düşünüb. Belə olan halda Sadiq Vəliyev qızını öldürüb, ondan qisas almaq qərarına gəlib. Bu niyyətini həyata keçirmək məqsədi ilə Sadiq Vəliyev qızını əvvəlcə içdikdə insan həyatı üçün təhlükəli olan sirkə turşusunu içməklə özünü öldürməyə məcbur edib. Sirkə turşusunu içəndən sonra qızı Sevda Əliyevanın ölmədiyini görən Sadiq otaqda masanın üstündə olan stəkanı sındırıb, sonra sınmış hissəsi ilə onun eyni məqsədlə bilək nahiyyəsini kəsməyə vədar edib. Bundan sonra da onun ölmədiyini görən Sadiq Vəliyev qəsdini başa çatdırmaq üçün evin həyətindəki ambarda saxladığı baltanı götürüb və yenidən onun yanına qayıdıb. O baltanın bərk küt hissəsi ilə qızının baş nahiyyəsinə bir dəfə zərbə endirib. Daha sonra Sadiq Vəliyev baltanı kənara ataraq Sevda Əliyevanı döşəmənin üzərinə yıxıb onu əlləri ilə boğub. O qızının döşəmədə halsız vəziyyətdə qaldığını görəndən sonra onun öldüyünü zənn edib. Daha sonra Sadiq arvadı Tamaranı çağırıb ona polis şöbəsinə gedib və qızını öldürməsi barədə məlumat verməsini deyib. Anada qızının atası tərəfindən öldürülməsi barədə polisə məlumat verib. Hadisə yerinə gələn polis və prokurorluq əməkdaşları Samirə Əliyevanın halsız vəziyyətdə olan cəsədini xəstəxanaya aparıblar. Orada həkim müayinəsi zamanı Samirə Əliyevanın ölmədiyi məlum olub. Ona göstərilən ixtisaslı tibbi yardım nəticəsində həyatını xilas etmək mümkün olub. İstintaq orqanı tərəfindən Sadiq Vəliyevin barəsində Cinayət Məcəlləsinin 2920.1 qəsdən adam öldürməyə cəhd maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Sadiq Vəliyev 4 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan prokuror apellyasiya protesti verib. Prokuror protestində Gəncə Ağır Cinayətlər Məhkəməsinin çıxardığı hökmün ləğv edilməsini, Sadiq Vəliyevin cəzasının ağırlaşdırılmasını istəyib. Gəncə Apellyasiya Məhkəməsində işə baxan hakimlər heyəti apellyasiya protestinin dəlillərini araşdırıb, sonda şikayətin təmin olunmaması barədə qərar qəbul edib. Bu qərardan narazı qalan prokuror kassasiya protesti verib. Prokurorun kassasiya protestində Gəncə Apellyasiya Məhkəməsinin qərarının ləğv edilməsini, işin ağırlaşdırıcı hallarının müəyyən olunması üçün şikayətə apellyasiya instansiyasında yenidən baxılmasını istənilib.
Prokurorun protesti araştırılması için Ali Məhkəməyə göndərilib. Ali Məhkəmədə işə baxan hakim heyəti kasasiya şikayetinin dəlillərini araşdırıb. Sonda prokurorun verdiyi protestin təmin edilməməsi barədə qərar elan edilib.